Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Herkesten xahişimiz budur ki, videomuzu maksimum dərəcədə like edək ki, xəbərlərimizdən hər kəs xəbərdar olsun. Hər birinizə öncədən təşəkkür edirik. İşğalçı Ermənistanın silahlı qüvvələrinin daha bir polkovnik leytenantı Artur Qalstyan Azərbaycan ordusunun sərrast atəşi ilə məhv edilib. Report xəbər verir ki, dəhşət ləqəbli Artur Qalstyanın məhv edilməsi ilə bağlı Ermənistan Milli Məclisinin birinci vitse-prezidenti Vahid İnfəyəcan öz Facebook səhifəsində bildirib.